Həyatının və yaradıcılığının çiçəkləndiyi dövrdə dünyadan köçən əməkdar artist Vəfa Fətullayeva. 1945-ci il avqustun 25-i Bakıda görkəmli aktrisa Hökümə Qurbanova ilə Azərbaycanın ilk peşəkar teatr rəssamı Nüsrət Fətullayevin ailəsində dünyaya gəlir. Vəfa uşaq olanda valideynləri ayrılır. O, anası ilə yaşamağa başlayır. Kiçik yaşlarından anası ilə teatra gedən Vəfa ilk dəfə 8 yaşında Şekspirin Qış Nağılı tamaşasında Mamili obrazında səhnəyə çıxır. Orta məktəbi bitirəndən sonra idmançı Zaur Nağıyevlə tanış olur. Onlar ailə qururlar. Hökümə Qurbanova qızını səhnədə görməyi arzulasa da, həyat yoldaşı Vəfanın aktrisa olmasını istəmir. Vəfa anasının tələbi ilə bətnindəki körpəni tələf etdirir. Nəticədə ailə dağılır və Vəfa teatr institutuna daxil olur. Teatr şünaslıq ixtisası üzrə təhsil alsa da, 1970-ci ildən Akademik Milli Dram Teatrında aktrisa kimi fəaliyyət göstərməyə başlayır. Məhv olmuş gündəliklərdə Fəridə, Mahnı Dağlarda Qaldı da Gülgəz, Müsyo Jordan və Dərviş Məstəli Şahda Şərəfnisə, Kəndçi Qızında Bənövşə, Sizi deyib gəlmişəm də Zeynəb rolları ona böyük uğur gətirir. İblis tamaşasındakı Rəna roluna görə dövlət mükafatına layiq görülür. Frəngiz filmində Alov, Atayevlər ailəsi televiziya tamaşalarında da rol alan Vəfa xanıma əsas şöhrəti Göz Həkimi tamaşasındakı İradə rolu gətirir. Vəfa Fətullayevanın ikinci məhəbbəti həmkarı Fuad Poladov olur. Lakin bir-birini böyük məhəbbətlə sevən cütlük ailə qurmur. Deyilənlərə görə bu dəfə də Vəfanı Poladovdan ayıran Hökümə Qurbanova olur. Hökümə Qurbanova həm də qızılpərəst idi. Hara gedirdisə, evdəki bütün qızıllarını özü ilə aparırdı. Hökümə xanımla Vəfa növbəti dəfə Moskvada olarkən, Univermağda qızıl kisəsini unudurlar. İkisini də dərindən sarsıdan bu hadisə, Vəfanın xəstəliyinin başlanğıcı olur. Bir müddət sonra səhhəti korlanan Vəfaya xərçəng diaqnozu qoyulur. 1987-ci ilin mayında Vəfa Fətullayeva ilə Hökümə Qurbanova eyni diaqnozla eyni xəstəxanada, amma ayrı-ayrı palatada müalicə alırlar. Lakin xəstəliyə qalib gələ bilməyən Vəfa Fətullayeva mayın 21-i dünyasını dəyişir. Yeganə qızının ölümü ilə barışa bilməyən Nüsrət Fətullayev 2 ay sonra, Hökümə Qurbanova isə 1 il sonra vəfat edir.